Esselamu Aleyküm dostlar, hoş gördük sizleri. Bugün sizlerle yeni bir derse başlayırıq. Bizim bugünkü dersimizin ünvanı tənvi və kəsra qəbul etməyən bəzi isimlər haqqında olacaq. Ərəb dilində bu qrammatik qaydanın adı əl-məmnu'u minəs-sarf adlanır. Təbii ki biz bugün bu qaydaya tabi olan bütün isimləri qeyd etməyəcəyik. Bugün qeyd edəcəyimiz iki isim cəmuat təksir, yəni sınıq cəmlərə aid olan isimlər olacaq. Burada qırmızı çərçivə içərisində gördüyünüz kimi məfailu və daha sonra qara çərçivə içərisində isə məfailu sözü qeyd edilib. Bunlar nədir? Yəni biz bu sözləri nə üçün burada xüsusi qeyd etmişik? Bu sözlər bir qəlib sözdür, yəni bir formadır. Siz irəlidə bu sözlərə həm hərəkə, həm də hərf baxımından uyğun olan sözləri tənvinsiz və kəsrasız tələffüz eləyəcəksiniz. Məsələn, ilk olaraq məfailu sözünə aid olan belə deyək, sözləri qeyd edirik. Məsacidu, məscidlər, mənatiqu, məntəqələr, kənaisu, kilsələr, mənazilu, mənzillər, məsailu, məsələlər, məabidu, məbədlər. Əgər siz bu sözlərə fikir versəniz, görəcəksiniz ki, bu sözlər həm hərəkə baxımından, həm də hərf sayı baxımından məfailu sözünə tam olaraq uyğundur. Yəni siz sadəcə olaraq burada məfailu formasını əzbərləməklə buna uyğun sözləri də əzbərləmiş olacaqsınız. Yəni biləcəksiniz ki, bu məfailu babında olan, formasında olan sözlər tənvin və kəsra qəbul etmir. İndi keçirik növbət sözə, məfailu sözünə. Burada da bəzi sözlər qeyd edilib, oxuyuruq. Məsəkinu, miskinlər, məfatihu, açarlar, şəyatinu, şeytanlar, əsabi'u, həftələr, əsatiru, nağıllar, qavaninu, qanunlar. Siz eyni ilə bu sözlərə fikir versəniz, görəcəksiniz ki, bu sözlərdə həm hərəkə baxımından, həm də hərf sayı baxımından məfailu sözünə tam olaraq uyğundur. Yəni siz nə edirsiniz? Siz burada qeyd etdiyimiz məfailu, bir də məfailu babını əzbərləyirsiniz, bu formanın ikisini əzbərləyirsiniz və daha sonra bu sözlərə uyğun olan sözləri, belə deyək, tənvisiz və kəsrasız olduğunu bilirsiniz. Yəni sadəcə olaraq iki söz əzbərləməklə bir qrammatik qaydanı həm başa düşmüş, həm də əzbərləmiş olursunuz. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərslərdə görüşənədək. Esselamu Aleyküm və Rəhmətullahi və Bərəkatuhu.